Mən çoxdilli Azərbaycanlıyam. Mənim kimliyim çoxdilli Azərbaycanlıdır. Bu nə deməkdir? Bu deməkdir ki, mən Azərbaycanda doğulmuş, lakin hansısasa xarici dili öz ana dilim sayıram. Məsələn, rus dili. Mən rusdilli Azərbaycanlıyam, hansı ki, sonradan başqa xarici dilləri öyrənib və hal-hazırda bu xarici dillər mənim fərqli e, kimli, kimliklərimi ə normal yaş etirlər. Yəni mən hansısa dildə danışanda bir azca fərqli insan oluram və məncə bütün insanlarda belədir. <laughs> Lakin Azərbaycan dilinə gəlib çatdıqda ə, mən məsələn böyük problemlər hal-hazırda cəmiyyətdə görürəm. Çünki ə, rus dili mənim üçün doğma dil deyil. Bu ə, mənim seçimim olmadan mənə verilmiş bir dildir. Və bu demək deyil ki, bu dil pis dildi ya da rus mədəniyyəti ə, yaxşı mədəniyyət deyil. Am sadəcə bu deməkdir deməkdi ki, mənim doğma dilim, hansı ki Azərbaycan dilidir, məndən müstəmləki strategiyaların nəticəsində ə, alınıb, nə vaxtsa məndən alınıb, mənim anamdan alınıb, mənim anamın anasından alınıb. Və məncə mənim həyatda şəxsi mövqeyim elədir ki, mən bir azərbaycanlı kimi bu dili özümə qaytarmalıyam. Əslində asan bir iş deyil. Çünki Azərbaycan dilində lüğət qıtlığı var və mənim sahəmdə məsələn, süni zəka sahəsində ə, məlumat bazaları, Azərbaycan dilində məlumat bazaları azdır. Bu bizim üçün bir millət kimi gələcəkdə böyük problemlər yarada bilər. Çünki danışılan Azərbaycan dilinin məlumat bazalar forma formatında ekvivalenti yoxdusa, bu deməkdir ki, Azərbaycan az resurslu bir dil sayılır. Məsələn, ingilis dilində məlumat bazaları həttən artıq çoxdur. O deməkdir ki, hər bir proqramist yəda ki süni zəka ilə maraqlanan bir insan girib nəsə e, yarada bilər. Halbuki Azərbaycan da e, məlumat bazalarının mövcudluğu və qıtlığı bizə e, belə şanslar, yəni belə şansların az olduğunu göstərir. E, hansısa fərd e, nə isə yaratmaq istəyirsə, o çox böyük e, problemlərlə üzləşəcəyik, çünki yenə də və yenə də məlumat bazalarının olmaması ilə üzləşəcək. Məsələn, süni intellekt Hamı deyirsə universitet, niyə? Bizim öz dilimizdə doğma sözümüz var. Zəka sözü, intellekt sözü rus dilindən bizə import formatında gəlib çatır. Halbuki bizim o importa heç bir ehtiyacımız yoxdur. Bizim doğma dildə öz sözümüz var, zəka sözü. Yadaki məsələn, mənim sahəmin insan robot ünsiyyəti sahənin bir qolu ingilis dilində embodied cognition ıı, deyilir. Azərbaycan dilində bunun ekvivalenti yox idi və biz bir ə, dostumla oturub ə, bu termini fikirləşdik. Vücudlaşmış idrak. Vücudlaşmış idrak tamamilə bu ə, terminin mahiyyətini bizim dilimizə tərcümə eləyir. Biz bu termindən artıq istifadə eləyə bilərik və gələcəkdə kimsə bu sahədə tədqiqat aparanda artıq bu sözdən istifadə eləyə bilər və artıq ə, ə, artıq onu işlək formada istifadə edə bilər. Yəni oturub bir həftə onu fikirləşmək ehtiyac yoxdur. Artıq o barəsində normal e, danış onun barəsində normal danışa bilər. Yəni onu araşdıra bilər. Çünki bizim dünyamızın e, elə bir ki dilin olmaması bizi e, bir çərçivəyə qoyur. Biz Azərbaycan dilində danışsaq, mətnlər yazsaq, yaxşı keyfiyyətli mətnlər. Yəni əm hardasa ə, şərhlər ə, hansısa sosial şəbəkələrdə şərhlər yazmaqla ə, yazmaqla yox o da ə, yəni ə, yaxşı ə, amildir. Yəni Azərbaycan dilində şərhlər yazmaq da yaxşı fikirdir. Sadəcə ə, bu dilin ə, dirçəlməsi üçün, yəni həqiqətən ə, yüksək resurslu dilin olması üçün biz bu dildə ə, ünsiyyətə girməliyik, bu dili ə, istifadə etməliyik. Mən məsələn Çox istəyirəm ki mənim uşaqlarım Azərbaycan dilli böyüsünlər. Mən istəyirəm Azərbaycan dilli ana olum. Mən istəyirəm bu ə, verbal ə, mədəniyyəti ona verim. Mən istəyirəm ki o mənim yəni bətnimdə olanda belə mənim Azərbaycan dilində danışmağımı eşitsin. Ki Azərbaycan dili mənim üçün ə, mən Azərbaycan dilində danışanda başqaları baxıb deməsinlər, "A, bu 100% rus dillidir." Mən istəmirəm o rus dili, o slavyan aksentləri mənim dilimdə qalsın. Mən istəyirəm Bu dil mənim olsun. Kimsə danışan, mən Azərbaycan dilində danışanda deyirlər ki, o, maral kimi danışır. Rus dilli kimi danışmır. Yəni ə, Azərbaycan dili mənim istəyirəm ki, Azərbaycan dili marallaşdırılmış olsun mənim üçün və hərəmizin bu məndə hər gün bir seçimidir. Yəni bunu mən hal-hazırda rus dilli azərbaycanlılara səsliənirəm. Bu bizim hər gündə gündəlik seçimimizdir. Pis səslənəsə belə, düzgün sözlər istifadə etməsək belə, bu yenə də bizim dildir. Və bu, yəni mənca bizim nəslimizin yüküdür. Bu dili yenə də dirçəltmək, bu dildə eşq yaşamaq, bu dildə Bax görürsüz? Yoxdur o söz beynimdə. Mənim Azərbaycan dilim mənim çox böyük, yəni mənim üçün çox böyük bir travmadır. Çünki xariciyə köçəndə, yəni çox insanlar məncə xaricdə bir vaxt yaşayan insanlar onu çox yaxşı başa düşürlər. Xariciyə köçəndə e, sənin, yəni kimliyin sıfırlaşır. E, sən hansısa ölkədən, hansısa e, gəlmə bir adamsan. Və mən e, xariciyə köçəndə o üzləşdim. Oturamay ilə üzləşdim. Mən başa düşdüm ki, mən ə, sona qədər heç başa düşə bilmirəm mənim kimliyim nədir? Mən kiməm? Və mən Azərbaycanın qayıtmalı oldum ki, bu kimliyi, yəni torpağın içindən soğurum içmə, yəni insanlardan ə, öz millətimlə, yəni Bu mənim dilimdir. Bu mənim millətimdir. Və yəni heç bir qıraqdan otuzdurulmuş kimli bunu heç vaxt məndən ala bilməz. Azərbaycanlı olmaq əslində bombadır. Zadəjanı anlamaq lazımdır ki, o bomba bir şeydir. Çox unikalıq. Belə